Mən Sirəddin deyiləm ki, yalandan proqnoz verim. Bu sözləri Azərbaycan Tibb Universitetinin dosenti, əməkdar müəllim Rəşid Mahmudov deyib. Əməkdar müəllim həmçinin Azərbaycanda koronavirus bitə bilər. Əgər insanlar bir az da qayda-qanunlara əməl etsə, karantin bitəcək. Bununla yanaşı getdikcə havalar da isinir. Havalar isinəndə virus yox ola bilər. Yenidən sərt karantinin tətbiq edilib edilməyəcəyini mən bilmərəm. Bunu demək üçün gərək Sirəddin kimi falabaxan olasan. O nəyə alanlar danışırdı, deyirdi ki, müharibə 10 günə qurtaracaq, lakin onun dedikləri olmadı. Mən Zirəddin kimi falabaxan deyiləm ki, yalandan proqnoz verim. Sözlərini əlavə edib, qeyd edir ki, Rusiyada yaşayan həmyərlimiz, məşhur ekstra sens Zirəddin Rəzayev, astroloq Səbuhi Rəhimlinin YouTube kanalına müsahibəsində dünyada dərin narahatlıq yaradan Rusiya-Ukrayna savaşı ilə bağlı maraqlı açıqlama vermişdi. Ekstra sens qarşıdurmanın 24-cü gününün mühüm olması barədə mesaj verərək, bu müharibənin bir aydan çox çəkməyəcəyini bildirmişdi.